İlham Əliyev də evində qəhbə saxlayır. Manaftur göstərdi, ay manaftur göstərdi. Göstərim də, qardaş, qoy göstərim də. Bax göstərirəm. Bax Pərviz Həşimdir. Bax Pərviz Həşimdir. Bax bu Mehriban Əliyevadır. Bax tutar bu. Pərviz Həşimliyə görə eləyir ha. Bax Pərviz Həşimliyə görə də ha. Bax Mehriban Əliyeva. Pərviz Həşimliyə görə sənin Çin seksi göstərəmsə, Yapon seksi. Bax bu çox. Tutan qulağına sallam ağzını promoy bax belə. Bax bu formada. Görürsən mi? Mehriban Əliyeva. Görürsən mi? Sən Lukaşenko... Yapıştır, yapıştır biz görə. Lukaşenko için neler alırdın ağzıma? Mehriban Əliyeva. Göster de, göster de. Mehriban Əliyeva. Eştirsən mi? Sən... Eştir, almışsan, kurs getmişsən. Mən, her halde menden daha yaxşı bilsən. Bak tuturdum bu formada. Bak saçlar. Çek. Bak Mehriban Əliyeva. Lukaşenko sen necə elirdi? Saçından böyle, böyle tuturdu. Bak Mehriban Əliyeva. Bak. Saçından tuturdu ağzına promoyu. Xıhtəyinə kimi soxurdu mu Mehriban Əliyeva? Soxurdu mu xıhtəyinə kimi ha? Ağzımı içimə boşalırdı mı? Mehriban Əliyeva. Eşdirsən mi? Bak Pərviz Həşimliyə görə elirəm ha. Bak bak. Lukaşenko sen tuturdu bak böyle. Bak şey mıxını mıxını, qoca mıxını. Soğurdu sənə bu xıttəyəvə kimi. Bak belə bak tuturdu belə saçından. Bak tuturdu bu formada ağzıma verirdi. Bak hele ağzıma boşalırdı Mehriban Əliyeva. Eşitsən mi? Mehriban Əliyeva. Sənin bak, bak. Qəşəng liftçi almışam sən. Liftçiyi sonra da bak ağzından çıxardıram, ağzından çıxardıram. Sonra bak döşlərimə boşalıram. Eşitsən mi? Ağzından çıxarır sonra təzdən yenə. İkinci palka gəlir. İkinci palkanı təzdən yenə ağzına alırsan. Kimə görə eləyirsən? Pərviz Həşimliyə görə, əlbəttə ki.